Salam əziz Fizika Akademi tələbələri, yenə bir izah videosu ilə qarşınızdayıq. Bu videoda bir neçə qəbul tipli sual izahı görmüş olacaqsınız ki, bu suallar həm magistratura imtihanında, həmçinin dövlət qulluğu imtihanında qarşınıza çıxa biləcək sual tiplərdir. Bəziləri biraz vaxt aparan və çətin olduğu üçün izahına xüsusən diqqət yetirməyinizi tövsiyə edirəm. İlk sualdan başlayırıq izahımıza. Yazıb ki, döşəmədən pilləkənlə qalxan adam hər addımda ya 1 ya da 3 pillə qalxır. Verilmiş pillələrə çatmağın neçə variantda mümkün olduğunu taparaq uyğunluğu müəyyən edin. Çatma variantlarının sayı, baxın, tək və cüt burada göstərilib, pillələrin nömrələri də burada göstərilib. Bu nə deməkdir? Məsələn, bizim 3 pilləli bir pilləkanımız varsa, biz 3-cü pilləyə çatmaq üçün neçə variantda, yəni çatmamız neçə variantda mümkün olacaq və bu təkdir və ya cütdür. Bunu tapmağa çalışacağıq. İlkin anda çətin görünən bir sual tipidir, amma daha öncəki videolarda da bu tip sualları izah etmişik. Əslində, bir az yazdıqdan sonra başa düşürsünüz ki, konkret bir qanuna uyğunluq var. Bu qanuna uyğunluğu başa düşdükdən sonra yazmaq nisbətən daha rahatdır. İndi, başlayırıq həllinə. Baxın, ümumi 7 pillə verilib ən sonda. Birinci pillədən 7-ci pilləyə qədər yazıram bir kənardan. Aşağıdan yuxarı doğru yazıram ki, daha aydın olsun. Birinci pillə 2, 3, 4, 5, 6 və 7-ci pillə. Şərtə xüsusən diqqət yetirmək lazımdır. Yazıb ki, ya 1 ya da 3 pillə qalxır. Baxın, əsas məsələ bu hissədədir. Deməli, birinci pilləyə çıxmağın neçə variantda mümkün olduğunu təyin edəyindir. Birinci pilləyə çıxmaq üçün bu 3 pilləli addımı ata bilməz. Çünki 3 pillilik bir addım atsa, birbaşa 3-cü pilləyə gələcək. Bu məcburdur nə etsin? Sadəcə 1 pilləli addım atmış olsun. Bu zaman 1 pilləli addım atanda elə gələcək hara? Birinci pilləyə. Yəni, birinci pilləyə çıxmağa neçə variantda mümkün oldu? Bir variantda mümkün oldu. Ancaq bir pilləli addım atmaqla. İndi ikinci pilləyə gəlmək istəyir. İkinci pilləyə gəlmək üçün yenə üç pilləli addım ata bilməz. Çünki yenə o üçüncü pilləyə gəlmiş olardı. Ona görə birbaşa ikinci pilləyə gedə bilməsi üçün gələcək birinci pilləyə, sonra bir addım atacaq, gələcək ikinci pilləyə. Yəni, bir pillə bir pillə qalxacaq. Yenə neçə variant da mümkün oldu? Bir variant da mümkün oldu. Ancaq bir pilləli addımlarla mümkün oldu. Deməli, bir variant da burada. Bəs üç pillilik, üçüncü pilləyə çatmaq üçün hansı variantlar var? Baxın, bu halda artıq iki variant olacaq. Bu adam ya üç pilləli addım atacaq, yəni birbaşa üç pilləli addım atacaq, gələcək üçüncü pilləyə və ya bir addım, bir addım gələcək, yenə üçüncü pilləyə çıxmış olacaq. Deməli, neçə variant da mümkün oldu? İki variant da mümkün oldu. Yenidən indi dördüncü pilləyə yazmağa çalışaq. Baxın, dördüncü pilləyə çıxmaq üçün bu adam istəsə ya bir addım, bir addım gələcək bu şəkildə. Baxın, dörd addım atacaq, gələcək dördüncü pilləyə və ya əvvəlcə tutaq ki, bir addım atacaq, gələcək birinci pilləyə. Sonradan baxın, bu üç pilləli addım atacaq. Bir plus üç bizə neçəni verir? Dördü verir. Gələcək birbaşa hansı pilləyə? Dördüncü pilləyə. Yəni, əvvəlcə bir atır, sonra üç atır. Və ya əvvəlcə üç atar, sonra bir atar. Üç pilləli addım atar, gələr üçüncü pilləyə. Bir pillə də atar, gələr dördüncü pilləyə. Neçə variantda mümkün oldu? Bir, iki və üç variantda mümkün oldu. İndi, əslində artıq dördüncü pilləni belə qısa şəkildə tapa bilərdik. Çox da uzatmağımıza ehtiyac yox idi, amma ümumi mahiyyətə başa düşəsiz deyil, dördüncü pilləni izah etdim. Şərtə xüsusən diqqət yetirmiş olsaq. Baxın, yazılıb ki, ya bir pillə, ya üç pillə. Bir və üç dediyi üçün biz növbəti pilləni tapmaq üçün özündən bir öncəki və özündən üç öncəki pillələrin ehtimalları cəminə baxırıq. Baxın, beşdən bir öncəki pillə hansıdır? Dördüncü pillədir. Dördüncü pillənin variantı nədir? Üçdür. Deməli, 3 plus. 5-dən 3 öncəki pilləyə baxırıq. 5-dən 1 öncəki, 2 öncəki, 3 öncəki pillə. 3 öncəki pillənin variantı nədir? 1-dir. Deməli, 3 plus 1 bizə verdi neçəni? 4-dü. Tutaq ki, biz 6-cı pilləni axtarırıq. Baxın, özündən 1 öncəki pillə 5-ci pillədir. 5-ci pillənin variantı 4-dür. Yəni, 4 plus. Özündən 1 öncəki, 2 öncəki, 3 öncəki. 3 öncəki isə neçədir? 2-dir. 4 plus 2 bizə verdi neçəni? 6-nı. Və 7-ci pilləyə baxırıq. 7-ci pillədən 1 öncəki pillə 6-cı pillədir və variantı 6-dır. 6 plus. Daha sonra 1 öncəki, 2 öncəki, 3 öncəki. 3 öncəki pillə isə 4-cü pillədir. Variantı isə 3-dür. 6 plus 3 bizə neçəni verdi? 9-u verdi. 8-ci pilləni tutaq ki, axtarmış olsaydıq, yenə
özündən bir öncəki və özündən üç öncəkinin cəminə baxardıq. Nəyə görə məhz bir öncəki və üç öncəki? Ona görə ki, bu ya bir pillə, ya da üç pillə qalxır hər dəfə. Məhz bura 1 və 3 yazdığı üçün özündən bir öncəki və özündən üç öncəkinin cəminə baxmış olacaq. Artıq hər birinin mümkün variantlarını yazdıqsa birbaşa sualı həll edə bilərik. Deməli, bir kənardan qeyd edək. Baxın, tək olanları tək yazıram, tək olanları qeyd edirəm. Birinci pilləyə çıxma variantı 1-dir. Bir tək ədəddir. İkinci pilləyə çıxma variantı 1-dir. Bir yenə tək ədəddir. Üçüncü pilləyə çıxma variantı 2-dir. 2 isə cüt ədəddir. Bizdə hansılar verilib? 3, 4, 5, 6 və 7-ci pillələr verilib. Üçüncü pillənin variantı 2 olduğu üçün, yəni bu cüt ədəd olduğu üçün nə olacaq? Təklərdə olmayacaq, olacaq cütlərdə. Deməli, A-nı yazıram hara? Cütə. Daha sonra B 4-cü pillədir. 4-cü pillə çıxma variantı necə oldu? 3 oldu. 3 nədir? Təkdir. Deməli, yazıram B-ni bura. Daha sonra C-də isə 5 yazılıb. 5-ə isə çıxma variantı nədir? 4-dür. Yəni, cüt ədəddir. Bu halda biz C-ni də yazırıq cütə. D-də 6 yazılıb. 6-cı pilləyə çıxma variantı yenə cütdür. 6 yazılı belə. Deməli, bunu da D-ni də yazırıq bura. Və ən sonda 7-ci pillə, yəni Y variantında yazılmış bu 7-ci pillə isə yenə tək ədəddir. 9 tək olduğu üçün onu da yazırıq hara? Yəni tək olan hissəyə. Yeni də yazdıq bura. Yəni 1-ə uyğundur B, Y, 2-ə uyğundur A, C və D. Biraz diqqətli olmuş olsanız, heç bir halda o qədər çətin bir sual deyil. Rahat şəkildə yaza biləcəyiniz bir sual tipidir. Əsas dediyim kimi bura fikir verməlisiniz. Bir də bir nüans yaranır burada. Hansı ədəddən sonra, hansı pillədən sonra biz tutaq ki, bir öncəki və üç öncəkinin cəminə və ya 1 və 2 verilibsə, bir öncəki və iki öncəkinin cəminə baxa bilərik. Baxın, 1 və 3 deyir deyə, mən ən azı 3 pilləni tapmalıyam. Yəni, ən böyük pillə sayı hansıdır burada? Yəni, verilmiş bu şərtdə 1 və 3 yazılıbsa, ən böyük hansı da 3-dür. Ən azı 3 dənəsini tapmalıyam. Tutaq ki, 1 və 4 yazılmış olsaydı, 1 pillə və 4 pillə yazılmış olsaydı, ən azı 4 dənəsini özüm qurmalıydım. Baxın, burada qurduğum şəkildə. Davamını isə ardıcı olaraq 1 və 3-ün cəmi, yəni 1 pillə özündən bir öncəki və 3 öncəki pillənin cəmi şəklində baxa bilərdim. Yenə, əgər çətindirsə bu sual təkrar-təkrar izahına baxın, ümid edirəm ki, o qədər də qaranlıq bir məqamı artıq qalmış olmayacaq sizin üçün. Keçirik növbəti bir suala. Növbəti sualımız şəkil ədəd əlaqələrlə bağlı bir sual tipidir. Şərtdə yazılıb ki, qanuna uyğunluğu müəyyən edin və V-nin qiymətini tapın. V-də baxın buradadır. Biz baxırıq qiymətlərimizi. M-in qiyməti 72-dir, K 45-dir, F 42, N 15, Y isə 0-dır. Deməli, bu tip ədədlərdə mütləq şəkildə bilməlisiniz ki, fiqurların tərəflərindən, fiqurlara bitişik xətlərin sayından istifadə edir. Ümumiyyətlə, şəkil ədəd əlaqələrində, yəni rebus suallarında saya biləcəyiniz nələrsə varsa şəkillərdə, mütləq şəkildə sayın. Baxın, burada fiqurların tərəflərini saymaq mümkündür deyə, mən mütləq şəkildə bunları sayacağım. İndi, hər hansı birini götürək. Məsələn, yazılıb ki, M-in qiyməti neçədir? 72-dir. M-in qiyməti 72-dir. M nələrdən əmələ gəlib sanki? F-dən, K-dan və sanki N-dən əmələ gəlib. Çünki bunlara bitişikdir. Sürətli şəkildə tapa bilmək üçün qayda qanunluğu biz mütləq şəkildə verilmiş fiqurun tərəflərini bir kənardan yanına yazmalıyıq. Baxın, məsələn, baxaq enə. Enin bir tərəfi var. Tərəf dedikdə sayıla bilən düz xətlərdən söhbət gedir. Baxın, sayıla bilən bir dənə düz xətti var. Bu hissəni biz artıq tərəf olaraq götürməyəcəyik. Daha sonra G-nin sayıla bilən düz tərəfi yoxdur. Adətən bu tip fiqurları sıfır olaraq götürürdüm. Digər tərəfdən, baxın, 1, 2, 3, 4, 5. V-nin neçə tərəfi var? 5 tərəfi var. Növbəti baxaq, doğru mu saydıq? 2, 4, 5, 6. 6 tərəf var daha doğrusu. 5 yox. 1, 2, 3, 4, 5, 6. 6 tərəf var. F-in baxın, 2 dənə sayıla bilən düz tərəf var. K-nın 3 tərəf var. M-in isə 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11 və 12. 12 tərəf var. Bunları yazdıq. Əslində, burada bizə ipucu M-72-dən daha çox G-nin 0 olmasıdır. Nəyə görə? Baxın, G-nin bir sıfır qiyməti almaq üçün mən nə isə bir-birini artıq burada, daha doğrusu vermiş ədədləri sıfıra vurmalıyam ki, bu birbaşa sıfıra gedib çatsın. Onsuz da mən görürəm ki, G-nin tərəfi nə qədərdir? Sıfırdır. Sıfırdırsa, deməli, mən nələrisə elə G-nin tərəflərinin sayına vuracam. Bəs nələri G-nin sayına vura bilərəm? G-nin bitişi olduğu fiqurların tərəflərinin sayını. Çünki G sanki bunlara bitişikdir, bunlardan əmələ gəlib. 6-sı burada, 3-ü burada, 6 plus 3.
9, bir də burada 10. Mən neçə olursun 0 vuranda nə alınacaq? 0 alınacaq. Təxminin qayda qanunluğu bildiyimsə, artıq digər birindən bunu sübut edə bilərəm. Məsələn, M72 dedik. Baxın, M F-ə bitişikdir. F-in 2 xətti var. 2 plus. M K-ya bitişikdir. K-nın 3 xətti var. Plus 3. Və M bitişikdir. N-ə N-in 1 xətti var. Plus 1. Hamısını toplasam mənə verdi 6-nı. Mən 6-yı nəyə vurmalıyam? M-in öz tərəflərinin sayına. M-in neçə tərəf var? 12 tərəf var. Yəni 12 vurulsun 6, bu da mənə verəcək 72-ni. Həqiqətən 72-ni verdi M-in qiyməti doğrudur. Hər hansı bir problem yoxdur. Qayda qanunluq doğrudur. Deməli biz V-ni tapa bilərik. Deməli V hansı fiqurlardan əmələ gəlir? V əmələ gəlir G-dən. G-nin tərəflərinin sayı 0-dır. 0 plus. V əmələ gəlir K-dan. K-nın 3 tərəf var. Plus 3. V əmələ gəlir bir də F-dən. F-in isə 2 tərəf var. Dedi ki, baxın, 2 dənə saya bilən düz xətti biz tərəf olaraq götürdük F fiqurunda. Plus 2. Cəm bizə verdi 5-i. İndi biz bu 5-i nəyə edəcəyik? V-nin öz tərəflərinin sayına vuracağıq. V-nin öz tərəflərinin sayı 6-dır. Yəni 6 vurulsun 5-də bizə verəcək neçəni? 30-u. Cavabımız olacaq məhz A variantı. Yenə bir az çətin hesab olunan bir sual tipidir. Və keçirik növbəti sualımıza. Dövlət qulluğunda daha çox istifadə olunan sual tipidir bu sual. Ona görə diqqətli olun, əgər dövlət qulluğu imtahanı verirsinizsə və ya verəcəksinizsə, bu mütləq şəkildə qarşına çıxa biləcək sual tiplərindən biridir. İndi, baxın, yuxarıda müəyyən sayda kürələr verilib. Bu kürələr, baxın, bu hissələrdən aşağı doğru axmağa başlayacaq. Və sonda, baxın, bu 1, 2, 3 və 4 bu hissələrə yığılmış olacaqlar. Biz hər hissədə neçə dənə kürəcik olacaq, ən sonda 10 tapmağa çalışmalıyıq. Əsas diqqət etməli olduğunuz 2 dənə kiçik nüans var. Onları təyin edə bilirsiniz, işiniz çox rahat olacaq. Baxın, bir buradakı kürəciklərin sayıdır, bir də bu yolların açıq və ya bağlı olması məsələsidir. Bəzən, bəzi testlərdə daha mürəkkəb görsənir, bəzi yolları bağlayır. Biz düşünürük ki, buradan kürəciyə axacaq, amma bir hissəsi bağlı olur deyə artıq oradan kürəciyə axmır. Baxın, birinci kürəciklərimizi sayaq. 1, 2, daha sonra 3, 4, 5, 6, 7, 8, 9, 10, 11. 11-i burada, baxın, 3 dənə də cərgə burada var. 1, 2, 3, 4, 5, 6, 7. 7 vursun 3, 21. 11 plus 21 də bizə insanı verəcək. 33-ü vermiş olacaq. 32-ni daha doğrusu, 33 deyirəm, özür sayın. 32-ni vermiş olacaq. Deməli, ümumi 32 dənə bizim nəyimiz var? Kürəciyimiz var. Bu 32 kürəcik buradan aşağı doğru axmağa başlayır. Bu hissəyə çatılandan sonra, baxın, iki yerə ayrılır. Deməli, yarısı sola, yarısı sağa gedəcək. 16-sı bura doğru gedəcək, 16-sı da sağa doğru. Bu 16 dənə kürəcik buradan axır gəlir. Baxın, yenə burada ikiyə bölünəcək. Həm sola yol var, həm sağa yol var. Deməli, 16-sı, 16-dan 8-i düşəcək bura, ayrılacaq 8-i düşəcək bura. Bura yazıram 16. Digər tərəfdəki 16 da buradan axıb gələcək. Baxın, 16 burada da hazırdır. Yenə iki yerə ayrılıb. 8-i düşəcək bura, 8 də düşəcək bura. Deməli, hər qutucuqda neçə kürəcik olacaq? 8 dənə kürəcik olmuş olacaq. Deməli, cavabımız hansıdır? Məhz C variantıdır. Dediyim kimi, bir diqqət yetirmək lazımdır ümumi kürəciklərin sayına. Bir də yolların açıq olub-olmamasına. Bəzən baxın, bura bağlanır. Bura bağlanmış olsaydı, 16-sı da bura dökülərdi. Bura heçə düşməzdi. Ona diqqət yetirməliyik mütləq şəkildə. Əks təqdirdə səhv yaza bilərik. Növbəti bir sual tipinə baxırıq. Şəkil münasibətlərlə bağlı bir sual tipidir. Diqqətli olsaq o qədər də ağır bir sual deyil. Sual işarəsinin yerinə çəkilməli olan fiquru tapmağa çalışmalıyıq. Baxın, diqqətlə baxmış olsaq, yuxarıya getdikcə fiqurlar daha da kiçilib və formalarını dəyişməyə başlayıb. Demişdik ki, saya biləcəyimiz nələrsə varsa mütləq saymalıyıq. Baxın, daxildə olan xətləri biz saya bilərik. 4 xət var. Baxın, bir dənə bir ötürürəm. 3 xət var. Yenə bir dənə ötürürəm. 2 xət var. Yenə bir dənə ötürsəm, bir xətt olmuş olacaq. Baxın, bu fiqurun içində 4 dənə idi, burada 3 dənə idi, burada 2 dənə idi. Burada isə nə olacaq yeni fiqurda? 1 dənə olacaq. Bəs digərlərində xətlərin sayı necə dəyişir? Baxın, 1, 2, 3, 4, 5, 6, 7, 8. 8-i burada. 1, 2, 3, 4, 5, 6, 7, 7-si burada. Baxın, azal-azal getmiş olacaq. Baxaq, 7 idi mi dəqiq, 6-sı daha doğrusu. 6, 8, 6 burada neçə oldu? 4 oldu. 2, 2 azal-azal gedir digərdə. Yəni, 2 dənə ardıcılıq var sanki. İkinci ardıcılığa hələ ki, baxmamıza ehtiyacı yoxdur. Elə birini tapan kimi cavabı tapmış olacaq. 4, 3, 2, 1. Deməli, bir dənə xəttimiz olmalıdır. Bir dənə xətt olmayan variantları mən bərbaşdan silirəm. Qalır 2 dənə variantım. İndi, doğru cavabı tapmağa çalışaq.
Təxmini olaraq da artıq doğru cavabı biz görə bilərik. Fiqurların bir tərəfini dəyişib, bir tərəfini dəyişməməklə. Amma konkret tapmaq üçün əsas digər ardıcılığımızı da müəyyən edək. Baxın, əvvəlcə mənə uzun bir düz bucaqlı verilib. Sonra bu düz bucaqlı biraz kiçilib və bir tərəfindən baxın, belə bir bucaq mənə gəlib. Digər tərəfi isə olduğu kimi qalıb. Növbəti addımda isə baxın, bu tərəf sabit qalıb, bu tərəf dəyişib. Daha sonra baxın, yenə bu tərəf sabit qalıb, bu tərəf dəyişib. Yenidən baxın, bu tərəf sağ tərəf sabit qalıb, sol tərəf dəyişib. Yenə sağ tərəf sabit qalıb, sol tərəf dəyişib. Baxın, 2 dəfə sağ tərəf və ya sol tərəf sabit qalır, digər tərəf dəyişir. Sonradan yenidən dəyişən tərəf 2 dəfə sabit qalır, digər tərəf dəyişir. Baxın, burada məsələn 2 dəfə sabitdir, amma bura dəyişib. Növbəti, baxın, indi bu səfər sol tərəfdə bura 2 dəfə sabitdir, baxın, bura dəyişdi. Növbəti, indi baxın, bu hissədə bura 2 dənə sabitdir, bura dəyişdi. İndi yenə baxın, burada 2 dəfə bu hissə sabit qalacaq, bu şəkildə olacaq və sağ tərəf dəyişəcək. Və sağ tərəf necə dəyişəcək? Digər hansı vəziyyətdədirsə o vəziyyətə almış olacaq. O da hansı variantdadır? Məhz B variantındadır. Baxın, hər iki tərəfində baxın, bu şəkildə bucaq olan variant hansıdır? Məhz B-dir. Deməli, doğru variantımız da B olmuş olacaq. İndi isə 2 dənə analogi anaqram sualımız var. Bu suallara baxıb, bu videoda hələlik yekunlaşdırmış olacaq. Deməli, yazılıb ki, möhür, təsdiq, imza. Mütləq şəkildə bilməliyik ki, bu tip suallarda ardıcılığa diqqət edirmək lazımdır və cümlə qurmaq lazımdır. Doğru cümlə və doğru ardıcılıq zamanı rahat şəkildə variant tapa biləcəyik. Baxın, biz belə deyə bilərik ki, möhür imzanı nə edir? Təsdiq edir. Belə bir ardıcılıq qurduq. Baxın, möhürdən imzaya, imzadan təsdiqə. Möhür imzanı təsdiq edir. Nazir qanunu nəticə etmir. Baxın, mənasız bir cümlə alındı. Müalicə xəstəni həkim etmir. Baxın, belə bir mənasız cümlə alındı. Daha sonra, parlament qanunu hifz etmir. Sevanətə yanlışdır. Valideyn övladı nə edir? Tərbiyə edir. Həqiqətən, həm mənalı bir cümlədir, həm ardıcılıq doğrudur. Deməli, D variantı nə olacaq? Doğru cavab olmuş olacaq. Baxın, həm cümlənin mənası var, həm ardıcılıq doğrudur. Həm də ki, buradakı cümləyə uyğun bir cümlədir. Mənasına uyğun bir mənadır. E variantına baxın, idarəetmə avtomobili bacarı gedir, mənasız bir cümlədir. E variant deməli, yanlışdır. Doğru cavabımız oldu D. Növbəti bir analogi sualı. Yazıb ki, bağ, bağban, məhsul. Baxın, bağdan, bağban nə edir? Məhsul əldə edir. Ardıcılığımız elə bu şəkildə oldu. Bağdan, bağban nə əldə etdi? Məhsul əldə etdi. Sahədən pambıqçı, pambıq dərir. Mexanizasiya, mexanizator, qaraj. Baxın, belə bir cümlə qurmamız mümkün deyil. Şagird, müəllim, məktəb. Baxın, biz nə dedik? Bağban bağdan məhsul əldə edir və ya məhsul yığır. Şagird, müəllimdən məktəb əldə etmir. Sahil, lövbərdən gəmi əldə etmir. Səma, quşdan yuva əldə etmir. Hamısı mənasızdır. Amma baxın, sahədən pambıqçı pambıq yığır. A variantı verilmiş nümunədəki cümlə ilə verilmiş sözlərə daha uyğun bir variant olduğu üçün məhz onu doğru cavabını götürmüş olacaq. Bu sualla hələlik izah videolarımızı yekunlaşdırırıq. Növbəti izah videolarında görüşənə qədər hələlik.